Merhabalar, Zarafat Pro verilişinin növbəti buraxılışına hamınız hoş gəlmişsiniz. Bugünkü qonaqlarımız... Yakışmışsınız. Dedilər ve şey danış. Böyler cöğende de olur. Bugünkü qonaqlarımız Aqil Emquliyev, Kənan Emin ve Ramin... Hacıyev! Hamısı M var. Hoş gelmişsiniz. Komandamızın adı nedir? Tutub adamı çəkərlər. Başladı. Keçən... Fikrimdə başqa şey var. Ya onu da eləyirik. Başqa şey var. Heç bir şey. Sağ olun ki gəldiniz. Münasib qiymətiniz. İcazə versə sponsorlarımız haqqında danışaq. Mütləq. Baş sponsorumuz, içki sponsorumuz Berk Glukoza. Bravo. Və yeni sponsorumuz Best Smoke. Deməli, siqareti tərk etmək istəyənlər üçündür. Elektron qəlyandır həm də. 1000-2000 tüstülüyü var. Bir də yeni bir versiyası çıxıb. 1700 tüstülüyü olandır. Qardaş, sayın. 1700 tüstüsü olmasa... Gətirin, qaytarın. Gətirin. Ekonomla cəhsən 2000 olur. 2000 olur, bəli. Best Smoke! Bravo! Amma onun zarjqalkanı yandırmayıb cəhsən 3000 olur. Başlayalım onda işte. Başlamış. Başlayalım, sizden ayaklayalım. Çok terbiyeli uşaq kanalizasiya yıxılanda ne inir? Ne inir? Dalıca lüku bağlayır. Ne inir? Dalıca lüku bağlayır. Elə bir mərfətli bilsə nə tərbiyə hə, özü qapını şey tərbiyəli olur. Girdi qapını bağlı. Sof, sof, sof. Yekaterinanın atı onu görəndə nə deyirdi? Səsə bax. Nə deyirdi? Yekaterina. Ye. Ye. İnandırıcı deyirsən, elə oradaydı. Oradaydın elə belə. Səsi oxşadan mı? Atı budur. Kanalizasiya işçiləri İşin öhdəsindən gələndə nə deyirlər? Nə? O çıxdı. Dərsidir. Gəl, canan gəl, gəl, bizi sürəyəcəyə gəl. Bu bomba çıxdı. Lenin haqqında qohum əqrabası nə deyir? Nə deyir? Ölüb yerə girmir. Hədə, hə, mavzəliyədə daxil yerə girmir. Evdə orada qoyub, hə, yaxşı. Səsi tutulan xoruz səhər evyəsini necə oyadır? Tüm deyilir. Necə oyadır? Pəncərəyə xırda daş atır. Güldüm mənə. Qərib bütün günü o tində, bu tində sülənəndə nə deyirlər? Kim sülənəndə? Qərib. Nə deyirlər? Qərib tinlər diyarında. Abi elə gəlmədi. Disindim. Heç nə oxu. Sən oxu hamısını sonra montajla bölə. Hədə. İdman eləməyən kərtənkələyə nə deyirlər? Nə deyirlər? Kərtən. Türkcə sual verən elm hansıdır? Hansıdır? Kimya. Elsəvər suda niyə batmır? Niye batmır? Üzə bilir də. Bir adam əsəbləşməyibsə, heç bir problemi yoxdursa, amma başından tüstü çıxırsa, deməli nə edir? Nə edir elsə də? Best Smoke çəkir. Bravo! İlkin Həsəninin lazımsız rəsxodu. Mən gülməyəcəm bunu. Buyurun, nə? İlkin Həsəninin lazımsız rəsxodu nədir? Nədir? Elsəvərin maaşı. O həqiqətdir o. Ona maaş vermir ki, Şeyma Subaşı evlənməmişdən qabaq acından günorta dururdu. Bəs evlənəndən sonra acından günorta durur. Altta gülür səs qoyarsın. Noxud. Üstə gələk kartoşka.
mörtərzə, tamat, üstə gələ ət bərabərdir. Nədir? İlkin Həsəni və komandası. Noxud haradasa biz iyi təxmin. Kartoşka yalnız en sever. En sever kartoşdur. Hər özünə bir şey götürsün. Kənan əmim. Bunlar çox əsəb. İncəsənət Universitetini rejissorluq fakültəsində niyə qəbul olub? Niyə? Əskərliyə bir il geçsin deyə. Emil Musayev ən çox nəyə təəssüf edir? Nəyə? Çarş saçımın yerinə burnum tökülərdi. Bak Kenan, bədəm bədədir. Güldüm. Digər rejissorlar Kenan əmimə niyə üstdən aşağı baxır? Niyə? Çünki Kenan şpaqatda oturub. Yaxşıdır, yaxşı. Gülmə, gülmə. Belə də. Yox, mən şey eləmişəm, şey üçün. Buyurun. O nədir ki, üstü qaralı, içi qırmızı. Nə? Qaloş. Əv yoxdur, nə üçün o? Məsələn bu. Qaloş. Çək. Kasıb varlığa keçişə bu oyuncu. Sən... Ver ona. Hörmət elədi, aşaqqal dedi. Varlı cinsə əlaqə zamanı partnyorunu yorur. Bəs kasıb, ciyərin dağıdır. Yaxşı. O nədir ki, üstü qaradı, içi biraz qırmızı. Biraz qaloş. Günün altında qalmış qaloş. Varlı cinsi ehtiyacını ödəmək üçün qarşı cinslə... Sən travma ilə yaşamışsın. Hansı qaloş elədir. Qaloş deyirsən deyə bundan gəlir. Varlı cinsi ehtiyacını ödəmək üçün qarşı cinslə cinsi əlaqəyə girir. Bəs kasıb, şəhbliyir. Meymun niyə bananın yəlində sol əlində tutur? Niyə? Bilmirsən? Yox. Başqa meymundan soruşaram. Kənan! Başqa meymun deyir, gəl. Varlı maceradan maceraya atılır. Bəs kasıb? Nə frikulisiyyə? Ya belə şeylər demək olarsa, mən də deyim. Heç... Baxın öz mərfətinə. Heç vaxt icra olunmayan əmr hansıdır? Hansıdır? Get g***dü bir. Allah da bütün pərdən aradan görsün. Söndərdi deyə aqlı. Özüm tanımam. Yaşlı kişi cinsi əlaqədən qabaq Viagra atanda cinsi orqanı ona nə deyir? Tanrım, sual verəm ki, nə deyir? Ölsəm bağışla. Suda, dənizdə də, suyun içində. Nömrəsini oğlana verən qıza nə deyirlər? Nə deyirlər? Suda verdi. Su quşu daha maraqlı var. Ola bir. Hə. Hə. Yaxşı, yanaçı duran filə nə deyirlər? Nə deyirlər? Profil. Yaxşı idi o. Dərviş Parisdə hər gecə yeyib içib klublarda keyflənən nə deyirlər? Nə deyirlər? Dərviş Parisi partladır. Belə bir yüngül giriş. Yüngül giriş. Buyur. Ramin Hacıyevin əlinə kamera verib, onu qucağıma alıb, qaça-qaça kino çəkəndə nə olur? Nə olur? Ronin Hacıyev. Yaxşı. Varlı perspektivli işə başlamaq üçün ilk addımı atır. Bəs kasıb? Hə, kasıbın yəni. Ucunu qovur. Qədim dövrlərdə xəyanəti necə tuturdular? Necə tuturdular? Levi göyərsin tuturdular. Yaxşıdır, yaxşıdır. Amma mən durmuyorum da, elə belə də gülməlidir. Yox, elə də gülməlidir, elə bu qona var ki. Buyurun. Amma yaxşıdır, amma dur. İlkin Həsəni buğlama və bozbaşdan sonra eləyəcəyi layihənin adı nədir? Nədir? Yesən də budu yeməsən. Bu da şəhərdir. İtaliyada qırmızı-qara deyəndə ilk ağla gələn futbol komandası hansıdır? Hansıdır? Qəbələ futbol klubu. Buna da qəbələ futbol klubu. İtaliyada özdə. O ədən qırmızı-qara.
Milan yox ha. Milan yox, Qəbələ gəldi iç ağırlarının. İndiki uşaqların günahı olanda hansı küncə qoyurlar? Nə gülsən? Hansı... Nədə cavab gələcək bilmirəm də hansı küncə qoyurlar. Wi-Fi olmayan küncə. Pis iyi gələn kutab hansıdır? Hansıdır? Corab kutabı. Yaxşıdır. Azərbaycanda mən sizinlə heç cür razı deyiləm. Necə səslənir? Necə səslənir? Qəşək, qəşək. Ramin Hacıyev kinonun daha çox inkişaf etməsi üçün nə edib? Nə edib? Kino teatrda popkornundan soq alıb. Orada atılır axı. Mən necəsə salam verir, mən kinonun dəstəyinə 2 dənə popkorn. Özü daha gözəl oynadı. Çöldə hamıdan qorxan geyə nə deyirlər? Nə? Sual başa düşdün deyəm. Çöldə hamıdan qorxan geyə nə deyirlər? Rahat başa düşdün, sırazım. Əla. Evdə xoruz, çöldə fərəm. İngilis rejissora festival üçün film çəkmək istəyirəm deyəndə İngilis rejissor nə deyir? Nə deyir? BAFTA, brat. BAFTA yəni. BAFTA, bəli. Anadan qızına keçən dəyərli cəhizlərdən biri. Hansıdır? Oxlov. Antigua və Barbuda'da çəkilən miting haqqında verilişin adı nədir? Nədir? Cəsurlar və çeviklər. Arvad girir evə, görür ki, əri başqa qadına çarpaydadır. Əri arvadının içəri girdiyini görüb, nədən rəhmətə gedir? Nədən? Koronavirustan. Başı işləməyən beyin, toydan qaçırılmasına nə deyirlər? Nə deyirlər? Səyin uğurlanması. Yaxşı, yaxşı. O nədir ki, məndə 2 dənə yekəsi var, səndə heç bir dənə də yox. Görməmişəm o. Nədir? Əmim. Oy da. Dədə Qorqud indiki dövrdə yaşasaydı, Durex-in adını nə qoyardı? Nəyin adı? Durex. Nə qoyardı Akanım? Basat. Eyb yox. Elsəvərə niyə heç kim maşını saxlamır? Niyə? Elsəvərin saxlayanı var. Cəldi 6-ya. 6-nı deyir. Onu da sən deyir. Tam sənliyi zaten. 6-nı deyirsən, üstünü deyir, arasını deyirsən. Aranqutanlar bütün gün neyinirlər? Başa düşmədim, tam mənə ayətdə deyəndə aranqutan. Zıra da aranqutanla bələdir. Şifaqa da sən aranqutan. Niyə mənə? Aranqutanlar, ay dedə var. 6. Bütün gün neyinirlər? Neyinirlər? Aranqutullar. Buna görə deyirdim sənə. Bunu yazanda ümidim vardı ki, güləcəm. Yox. Yazmayım axı. Qara düyü, qara çörək, qara ayaqqabı mazı hansı marketdə satılmır? Hansı market? Play marketdə. Nəyədə baxdınız? Niyə yaxşıydı? Acından ölüb, ondan bundan pul alan, aldığı pulu heç vaxt qaytarmayan filə nə deyirlər? Nə deyirlər? Səfil. Belə də. Çox sağ olun. Qurban bayramında ura, 4 gün evdəyik deyib sevinməyə haqqı olmayanlar kimlərdir? Kimlər? Qoyunlar. İki başlı danışan adama nə deyirlər? Siyam əkizləri. Elə bu, onların iki dənə başı olur. Yəni, gözlərimə bax. Utandı nə? Yaşımdan. Mir Yusif balaca olanda ona nə deyirdilər? Nə deyirdilər? Mini Yusif. Erməniyə üstüvə bayraqda gəlir deyəndə nə deyir? Nə deyir? Pua! Reaksiyaya güldüm. Şirindir, şirindir. Qoy bunu deyib, deyir. Deyir. Güya şair zadı orada deyib, mən də onu təşkil edir. Vicdansız, əxlaqsız, namussuz, qeyrətsiz, gənclərimizi məhv etmək istəyən patı şüşə satan cındırları
Cındırların nəyini kəsmək lazımdır? Nəyini? Həm də kökünü. Bravo! Bəli dostlar, daha bir Zarafat Pro'nun sonuna gəldik. Bu səfər də Tutub Adamı Səkənlər komandası qalib gəldi. Bravo! Tutub bizi təşkilər. Bəli. Olmadığından damır. Gəldiklərinə görə Aqil Emquliyevə, Kənan Emmevə və Ramin Hacıyevə təşəkkür edirik. Ramin Hacıyevə. Ramin Hacıyevə təşəkkür edirik. Bravo! Çox sağ olun. Ramin Hacıyevə, Beyfi. Baş sponsorumuz Berk Glukoza. Növbəti sponsorumuz isə Best Smoke. Çəkilişdə göstərdiyi dəstəyə görə Haybus restoranına təşəkkür edirik. Pep. Bizə sözümüz var. Nə deyə bilərsən bizə? Mən sual verirəm sizə sözünüz var. Sağ ol, biz gedək. Sağ ol.